Azərbaycan Ermənistan sərhədinin delimitasiyası ilə bağlı bu ilin 19 aprel tarixində əldə olunan razılaşma əsasında ölkəmizə geri qaytarılan Qazax rayonunun Qızılhacılı kəndində Ermənistan tərəfindən basdırılan minalar partlayıb. Bu barədə Baş Prokurorluq Dövlət Sərhəd Xidməti və Mina Təmizləmə Agentliyi birgə məlumat yayıb. Hadisə nəticəsində Dövlət Sərhəd Xidmətinin hərbi qulluqçusu Gizir Əhədli Xəyal Ədinəquluoğlu və Mina Təmizləmə Agentliyinin əməkdaşı Mehdizadə Afiq Müşfiq oğlu mina təmizləmə işləri zamanı xidməti vəzifələrini icra edərkən piyada əleyhinə mina partlayışı nəticəsində ayaq nahiyəsindən xəsarət alıblar. Onların ayağı pəncə hissəsindən amputasiya edilib. Agentliyin əməkdaşları Ələkbərov Elçin İlham oğlu və Mirzəyev Yavər Gəray oğlu isə qəlpə yaraları alıblar. Xəsarət alan şəxslər ilkin tibbi yardım göstərilməklə dərhal Qazax rayon mərkəzi xəstəxanasının təcili tibbi yardım şöbəsinə hospitalizasiya olunublar. Həyatları üçün təhlükə yoxdur. Şəmkir hərbi və Qazax rayon prokurorluğunun əməkdaşları tərəfindən prokuror kriminalistin iştirakı ilə hadisə yerinə müayinə olunur və digər zəruri prosessual hərəkətlər icra edilir. Faktla bağlı prokurorluq orqanlarında araşdırma aparılır.